Dünən Azərbaycan Dövlət Neft Şirkətinin mühafizə xidmətinin əməkdaşları tərəfindən vəhşicəsinə döyülən jurnalist İdrak Abbasovun səhhətində ciddi irəliləyiş yoxdur. İçalatım çox ağrıyır, yəni mənə. İçalat çox ağrıyır. Səhərə qədər şirkətə zülüm çəkmişəm. Həkimlər belə iynə dərman, dava dərman zat. Bəziləri şeylər, özümüz də alıq. Onlar da edirlər, edirlər. Varca edirlər. Mən yaxşı baxırlar, eləm? Yaxşı deyəndə ki, Hasan çağıran gəlib ağır kəsçi vurub gedir. Dünəndən bəri heç o istintak qrupu uzadı, nə ilim kimsə gəldi mi izahat almağa da? Ön bir nəfər rəng edir müstəntiq adı ilə skripti növrədən. Qardaş bunun üstünə qışqırıb. Yanımda olan mənim telefonuma cavab verib də. Bir də bugün evimizin ətrafında başlayıblar dolaşmağa, neft şirkətmişsirəm. Uşaqlar narahat edir, zəng edir biz ki, xidmətinə təhlükəsizlik tədbirlərin görülməsini xahiş eləmişəm. Həm özümə görə, həm yoldaşıma görə, evimə görə, həm uşaqlara görə. Belədir vəziyyət. Onu da qeyd edək ki, bugün jurnalisti ABŞ-ın Azərbaycandakı səfirliyinin mətbuat katibi Kispin və səfirliyin əməkdaşı Bridget Boucher ziyarət ediblər. Jurnalistə qarşı belə bir hadisənin baş verməsi bizi narahat edir. Səfirlik daxili müzakirələr aparır və hadisə ilə bağlı rəsmi bəyanat yayacaq deyə Kispin qeyd edib. Bugün ölkə kütləvi informasiya vasitələrinin baş redaktorları, aparıcı media orqanlarının təmsilçiləri, vətəndaş cəmiyyətinin nümayəndələri də xəstəxanada İdrak Abbasova baş çəkiblər.